Azərbaycan Respublikasının dövlət müstəqilliyinin bərpasının 25 illiyinə həsr olunan Azərbaycan əlyazmaları Dünya Kitabxanalarında adlı 1-ci Beynəlxalq Elmi Nəzəri Konferans keçirilib. Azərbaycan əlyazmalarının dünyada tanıdılması və təbliği məqsədi daşıyan tədbirdə təşkil olunan sərgi maraqla qarşılanıb. Milli mənəvi dəyərlərimizin daşıyıcısı olan əlyazmaların yenidən nəşri yüksək qiymətləndirilib. Tədbirdə çıxış edən Akademiyanın vitse-prezidenti, Ədəbiyyat İnstitutunun direktoru, akademik İsa Həbibbəyli müstəqillik illərində Azərbaycana aid əlyazmaların geniş şəkildə araşdırılması və tədqiqinin əhəmiyyətini vurğulayıb. Bildirib ki, dünya kitabxanaları, eləcə də müxtəlif informasiya resursları mənbələrində əlyazmaların əldə olunaraq öyrənilməsində Əlyazmalar İnstitutunun alim və mütəxəssisləri əhəmiyyətli rol oynayır. Humanitar Elmlər Bölməsinin akademik katibi, Əlyazmalar İnstitutunun direktoru Teymur Kərimli rəhbərlik etdiyi müəssisədə əlyazmaların toplanması, araşdırılması, tədqiqi sahəsində həyata keçirilən tədbirlərdən qazanılan uğurlar danışıb. Akademik Vasim Məmmədəliyev çıxışında milli mənəvi dəyərlərimizin qorunub saxlanılmasının və inkişaf etdirilməsinin vacibliyini diqqətə çatdırıb. Misir Ərəb Respublikasının Azərbaycandakı səfirliyinin Mədəniyyət və Təhsil Əlaqələri Mərkəzinin müdiri Əhməd Sami Elaidi çıxış edərək ölkəsində Azərbaycana aid çoxsaylı əlyazmaların mövcud olduğunu bildirib. Tədbirin plenar iclasında Dilçilik İnstitutunun direktoru, akademiyanın müxbir üzvü Möhsün Nağısoylunun Azərbaycan tərcümə əsərlərinin əlyazmaları Dünya kitabxanalarında. Professor Kamandar Şərifovun Misirdə saxlanılan Azərbaycan əlyazmaları. Tarix üzrə elmlər doktoru Tahirə Həsənzadənin Azərbaycan əlyazmaları Astani Qüdsi Rəzəvi kitabxanasında. Filologiya üzrə fəlsəfə doktoru Şəhla Məcidovanın Özbəkistanda qorunan Azərbaycan əlyazmaları mövzusunda məruzələri dinlənilib. Lamiya Orucova, Ziya Xudiyev, Vaqif Vahabzadə, Elm TV.